Xəzər axşamında muğamlı, şeirli qəzəlli bir verilişimiz olacaq. Muğamdan yorulmadan danışan Aqil Məlikov. Çəkmə damən naz edib üftadələrdən vəhmidir. Tərlan Quliyev və hər mövzuda şeirlər səsləndirən Xəzər Süleymanlı qonağımız olacaq. Özgəsinə qismət olan Cahi Cəlalım. Necəsən? İlahiyyatçı Elbrus Kərimov Ramazan bayramının gözəlliklərindən danışacaq. Xəzər axşamı, bazar ertəsi, saat 18-də, Xəzərdə.